1993-cü ilin avqust ayı. İbrahim Vəliyev 1-ci Qarabağ müharibəsində iştirak edən oğlundan xəbər almaq üçün döyüş əməliyyatları gedən əraziyə yollanır. Ancaq həmin dövrdən bəri onun özündən xəbər gəlmir. Füzulinin Alxanlı Qaraxanbəyli kəndləri ərazisində naməlum şəraitdə itkin düşür. Üzərindən düz 31 il keçib. İbrahim Vəliyevin kimliyi müəyyənləşdirilərək Nəşi İmişli rayonuna gətirilib. O, Muradxanlı kənd qəbirsanlığında torpağa tapşırılıb. Bugün, valla deyim, həmi kədərliyik çox. Amma da bir tərəfdən də çox sevinçliyik ki, elə tapıldı. 31 il az vaxtı. İbrahim Vəliyevin qalıqları Ağdamın Əfətli kənd qəbirsanlığında aşkarlanıb. 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Bəxtiyar Hümbətovun nəşi isə Yevlaqda ailəsinə təhvil verilib. Şəhidin qalıqları rayonun Şəhidlər xiyabanında dəfn olunub. Bəxtiyar Hümbətov 1993-cü ildə Murovdağ istiqamətində itkin düşüb. 1-ci Qarabağ müharibəsində vətəni müdafiəsi üçün döyüşlərə qatılan Rəhim Rəsilovun nəşi doğma yurdu Sumqayıt şəhərinə gətirilib. Vida mərasimindən sonra şəhidin qalıqları Sumqayıt Şəhidlər xiyabanında torpağa tapşırılıb. Rəhim Rəsulov 1991-ci ilin dekabrında Kərkicahan kəndində itkin düşüb. Elnur Ələkbərov, Rəşidə Zülfüqarova, Seymur Novruzov, ASTV Xəbər.